Məni mən sizlərin, əziz cavanlar, bizə verilmiş fürsətlərdən də biri bu telefonlardır, kompüterlərdir, internetdir, böyük nimətdir bilən üçün. Bilən üçün böyük nimətdir. Mən iki dəfə bu sözə toxunmuşam, yenə də deyirəm. Əziz cavanlar, əziz xanımlar, ələrsiz xanımlar, sən bu öz şəkili çəkib profilə qoymaqla nəyi çatdırırsan cəmaata? Sən bu yeməyin şəklin, tortun şəklini çəkib qoymaqla, mən evində də deyirəm bu sözü, cəmaata nəyi demək istəyirsən, nəyi öyrədirsən, nəyi aşılıyırsan, nə xidmət göstərirsən bunu inamsan cəmaata? Nəsə xidmətin varmı? Sən statuslarla o musiqini qoymaqla, özdə haram musiqiləri qoymaqla, sən eşq oxu, evdə ailəmə deyəmirsən, mən səni sevirəm, üzr istəyirəm asaqqallardan. Sən bu nədir musiqili mesaj göndərsən, əlbə ki, mən səni sevirəm. Onu mən də açıram, oxuyuram, mən də görürəm. Ayıbdır. Harasa getirsən, şəkil çəkdirməli. Çəkdirirsən, lap yaxşı, xatirədir, saxlı evində. Bunu profilə qoyub cəmatı niyə göstərirsən axı? Nə deyirsən bunu ilə? Olmaz mı ki, oraya gözəl bir hədis qoyasan, mən də baxanda, mən də örgəlim. Mən də onu götürür, mən də paylaşım. Olmaz bu. Bunu eləmək mümkündür. Düzgün istifadə edə da, hədis yaz, Quran ayəsi yaz. Nəsə elə bir şey qoyun ki, ona baxan ondan bəhrələnsin. Nəinki davsan ora bəzi-bəzi məsələləri, elə şeyləri qoyursan ki, adamın əti tökülür. Ayıb da bu. Allah ömür versin bizim məqam-ı mənzəmi rəhbər Cənab Ayətullah Yüzma Xamiliyi alaya. Allah ona ömür versin. Onun bəyanatından, çıxışlarından bir parçasını sizə oxuyuram. Çıxışlarının birində buyurur. Əlinizdə olan kompüterlər, internet əlaqələri, virtual və kiber aləm və s. Əgər bunları necə istifadə eləməyi öyrənə bilsəniz, doğru və haqq olan sözünü minlərlə insana çatdıra bilərsiniz. Bu bir fürsətdir. Məvada bu fürsəti əldən verəsiniz. Məvada bu fürsətləri əldən verəsiniz. Əgər bu fürsəti dəyərləndirsəniz, əgər dəyərləndirə bilməsəniz, Allah Taala bunun hesabını məndən, Ayətullah Xamneyi deyir, məndən və sizdən soruşacaq. Ayətullah Seyid Əli Xamneyi. Fürsətdir da bunlar. Niyə bu fürsətdən səmərəli istifadə eləməyək? Niyə öz hicabsız şəkili qoymuşsan, hamıya da göstərirsən? Niyə sən harasa getmişsən, haradasa bir meşədə şəkil çəkdir, onu kimə göstərirsən? Evində ailən üçündürsə buna, onu mən niyə görməliyəm? Qoymayın belə şeyləri. Diqqətli olun belə şeylərdən. Qabaq genişdik, bir ara götürüldü, yox oldu. Yenə də başlayıb dəvə düşməyə. Ayıbdır, valla xəcalət gətirir. Əhl-i beytin adına bu sizləşə gətirirsiniz bu işlər üzrə. Eləməyin belə şeylər.